kimi, kim kazandı, kim itirdi, hey harçladım illerimi. Hiç aziz gün itirdi, öz bahtıma baka baka sepeledim sola sağa. Alışanda kef damağa, bir taptımsa minifirdim ömür ki. Kervan kimi, kim kazandı, kim bitirdi, ey hayladım illerimi. Ne çeziz gün bitirdi ömür. Tağıyev, alkışlayırıq. Sabahınız xeyir olsun, bayramlarınız mübarək. Təşəkkür edirik. Ömrümüzdən bir ildə keçdi və bu bəstə kimə məxsus idi? Respublikanın xalq artisti, hazırda studiyamızda olan Eldar Masurov. Buyurun, Mübariz müəllim, zəhmət olmaz siz də əyləşin. Cabir Novruzun sözlərdə. Bəli, həqiqətən də çox gözəl bir əsərdir. Təşəkkür edirik ki, bizə tamaşaçılara bəxş etdiniz bu əsəri. Bir daha dinləmək şansı qazandıq. Bir tabi Paris Tağıyev. Bayramınız mübarək. Ömrümüzdən bir il də keçdi. 2012-ci ili geridə qoyduq. 2013-cü il bütün arzu və istəklərinizin, həyatda dilədiyiniz nə varsa həyata keçdiyi və əlamətdar illərdən biri kimi yazılsın deyirik.
Elə bu arzularla da biz söhbətimizə başlayırıq və tamam edirik. Ümumiyyətlə, bax, çox sevindirici haldır ki, bu günləri biz tam fərqli sözün yaxşı mənasında şəkildə yeni ili qeyd edirik, müasir tərzdə. Amma istərdik bir qədər Eldar müəllim, Mübariz müəllim, ötən illərə qayıdaq və siz həmin günləri, illəri necə xatırlayırsınız? O vaxta, bax, aqan yox deyirdilər, bu şənliklər necə keçirilirdi? Bilirik ki, sizin də bu işlə böyük əməyiniz olub ki, elə bu vaxta özünüzdən eşitmək maraqlı olardı. Əslində qalanda biz mübarizdik köynə qanyon şiqləriyik, yəni ki, bu tədbirlərin hamısı da işte, demək olar ki, elə yaracılığımızda da başlanan vaxtdan iştirak eləmişik elə. Məli ki, əlki mübariz başlasa yaxşı olar. O zaman biz mübariz müəllimin dinləmək hazırıq. Hansımız da başlasaq, yenə yeni fikirlər gələcək, çünki bilirsiniz, həqiqə mənada son vaxtlar hərdən bir yada düşür 10 il, 15 il, 20 il bundan əvvəl nələr olub müqayisə eləyirik. Bu lazımdır, həyat üçün lazımdır. Bir keçid yolu keçirik. İndi müstəqil Azərbaycan, belə deyək, evlatları, babalarıyıq, biz evlatlarımız böyüyür, yəni bu torpaqda. O gənc nəsil də bilməlidir ki, yəni bu keçid yolu o qədər asan olmayıbdır. Təbii ki. Yəni bu yolda çox çətinliklər olubdur, ancaq ki o vaxtın sənət aləminə qayıtdıqda, yəni sözün həqiqi mənasında bir qədər bugün boşluq var. Televiziyalardan söhbət getmir, çəkilişlərdən də söhbət getmir. Sadəcə olaraq sənət aləmində bir qədər boşluq odur ki, böyük sənətkarları itirdik bu illərdə biz. Yəni, həmin yerlər boşdur. Bunlar üçün də bəstəkarlar da, aktyorlar da, müğənnilər də. Yəni, o yerlər bir qədər boş qalıb bugünkü günü. Yəni, hamımızın arzu istəyi odur ki, bu gənc nəsil. Yəni, o boşluğu doldurmalıdır. O gec ya tez olmalıdır. Azərbaycan sənəti, zaman lazımdır. Çünki Azərbaycan sənəti həqiqi mənada bütün sahələri, o qədər geniş, o qədər zəngindir ki, yəni bir-iki kəlmə ilə bunu deməklə ki, bunu belləmək yox. Simfonizmdən söhbət gedirsə Azərbaycanda 50-ci, 40-cı illərdən bu yana, yəni simfonik orkestrlərin sayı həmişə 4-5. Türkiyədə son vaxtlara kimi simfonik orkestr yox idi. Yəni bu son vaxtlar Azərbaycan sənətkarlarının belə deyək, köməyi ilə təkcə Türkiyədə iki böyük simfonik orkestr yarandı. İstanbulda, İdirdə və s. Bugünkü günü çoxlarımız, övladlarımızı, yəni bu alətlərə skripkadır, velançildir, nə bilim, hələ demirəm, o nəfəs alətləri və s. Yəni bundan söhbət gedir ki, müəyyən alətlər itib gedir bugünkü günü. Bu, həmin o boşluqdan söhbət. İndi bu mənim işim deyil, Eldar Masarovun işi deyil. Ancaq sadəcə olaraq gəlir o vaxta ki, istəyimiz odur ki, Azərbaycanda olan o musiqi 60-cı, 70-ci, 50-ci illər ta demirəm, o kulminasiya dövdür. Bəli, və siz təkcə etmək lazımdır deməli kifayətlənmirsiniz. Vaxtında bunu etmişsiniz, bugün də davam edirsiniz. Danılmaz bir fakt var. Sənətkar hər gün doğulmur. Sənətkarın sənətkar olaraq yetişməsinə illər lazımdır. Bugünkü gündə də gənclərimizin içərisində illər sonra parlayacaq sənətkarlar var ki, əmindir ki, bax, o insanların da adları hansısa ayrı-ayrı sahələrdə tarixə düşəcək ki, bugünkü gündə adını öz bəstələri ilə tarixə yazdırmış bəstəkarımız Eldar Mansurov. Görəsən, o illəri necə xatırlayır? O illərdə hansı musiqiləridir, hansı bəstələrinizdə daha çox tələbat var idi? Bugünkü gündə daha çox hansı mahnılar dinlənilir? Bir də şey deyib ki, Azərbaycan xalqı, Azərbaycan milliyeti, Azərbaycan cəmaati həmişə belə bayramlar, məsələn, Noruz bayramıdır, Yeni il bayramıdır. Məsələn, o vaxt Sovet dövründə 1 may bayramı var, zəhmətkeşlərin bayramı, Oktyabr inqilabının il dönümləri. Yəni, bunlar hamısı aqanyoklar keçirilirdi və həmin bu aqanyoklarda gözəl, məsələn, də ifaçılarımız hamısı çıxış edirdilər. Və bəstəkarlar da həmin bu ifaçılar da, məsələn, işləyirdilər, bunlar hər dəfə, məsələn, məxsusən bu verdişlər üçün mahnılar yazılırdı. Mənim məsələn, yadıma gəlir ki, 82-ci ildən başlayaraq deyərdim ki, mən 90-cı ilə qədər deyərdim ki, hər il, yəni ki, həmin bu mavi işıqlar üçün məxsusən mahnılar bəstələmişəm. Özü də ki, həmişə, deyirəm də, ən belə dəbdə olan müğənnilərimiz üçün, məsələn, yatma gəlir ki, 82-ci ildə birinci mahnımı oxudu o vaxtı Yeni il şənliyində Yalçın Rızazadə, sonra məsələn, yadıma gəlir, Rafi Babayev Estrada Orkestrin təzə təyin olunmuşdu 85-ci ildə, bədii rəhbər. Həmin o orkestrində birinci dəfə də təzə gəlmişdi o vaxtı işə, Firəngiz Rəhimbeyeva təzə elmansını oxudular. Sonra bir bacı başqa bir etap başlandı, yəni orkestrlərdən başqa bir kiçik qruplar da əmələ gəlirdi və həmin o dövrdə
yadıma gəlir ki, Sevinç Kərimovu yadıma gəlir sən, o Kərvan qrupunun həm rəhbəri idi, həm də rejissördür burada bizdə Azərbaycan Dövlət Televiziyasında işləyirdi və o bir də klip çəkməyə başlamışdı və həmin o kliplərdə yadıma gəlir ki, mənim o bir bayram axşamı vardı, Tamila Qamiyeva ilə Yevgeni Baxçın oxuyurdular, sonra Firəngiz Rəhimbəyev oxuyurdu orada mahnılar. Yəni, ben belənçi, deyərdim ki, gözəl mavi ışıqları çəkilirdi. Həmin o mavi ışıqları da orada, mən indiyəcə yadımdadır. Ya nə yaxşı ki, deyirəm, o vaxtlardan biz de orada mübariz, mən deyirəm, biz de orada qızıl epokaya düşmüşük, qızıl bir dövrə düşmüşük. Nə çıxış edirsə, hamısı video çəkilir, hamısı, misal, kümarada çəkilir. Və illər keçərdən sonra biz özümüz kənarda özümüzə baxa bilirik. Bax, indi biz həm eşidirik, həm də görürük. Gəncəl müəllim haqqında söhbət açdığımız əsərlə bağlı. Göldən gələn adamlar 88-ci ildə lentə alınan bir ifadır. Öz sorumuz tamaşaçılara təqdim etdi. Əminəm ki, qızıl fondumuzda qorunub saxlanıb ki, bugün də təqdim olunur. Və bu təqdim olunan ifa təkcə bizim deyil. Bəlkə milyonlarla tamaşaçını o illərə, nostalji hisslərə qaytara bildi. Və biz bugünkü reallıqda həmin lent yazılarını təqdim etdikdə, haradasa birlikdə hamımız o illərə yenidən qayıtdıq, virtual olsa da. Biraz o illərə baxmaq, qayıtmaq hərdən lazımdır. Çünki bugünkü mübarizlər bir daha şeydir, dedi ki, gələcək nəsildə, gələcəyin nəsildə ifaçılarından, gələcək nəsildə çox şey gözləyirik. Gərək bu, indiki gələn bu gənclər, məsələn, hərdən görsəndilər ki, məsələn, daha özlərindən çox müştəbih olurlar ki, yəni biz belə, biz belə. Geri baxmaq lazımdır, gör kimlər olub. Və sən hələ belə öz yerindən, özün özünə çıxmamsan, öyle mi bu arası? Yəni ki, bu adamlar olmasaydılar, qalxa bilməyəcəydin sən də. Hər zaman öz çətinlikləri var, bu gənclərin mən qınamaq istəmirəm. Zəhmət olmasa, miqrafı. Qayıtmayaq gənclərə, bunları qınamaq lazım deyil. Onlar da oxumaq istəyirlər, mahnı istəyirlər, nəm, aranjman istəyirlər və s. Ancaq ki, sizin sualınızın ardı oydu ki, həqiqi mənim, Sevinç Kərimovadır ya da tütü. Yəni, yadımda da 86-87-ci illərdə bir mahnı yarandı o vaxt, Gülə-Gülə. Gülə-Gülə-Gülə, Gülə-Gülə-Gülə. Çox maraqlıydı ki, yeni il axşamı səsləndi bu mahnı və uzun illər dəbdə qaldı. Uzun illər dedikdə, yəni bir deyil, iki deyil, bir onun nə yaxın. Bu musiqini də səsləndirdilər, bəli. Çox qeyradı, yəni Eldar müəllimin çox mahnıları bugünkü gündə, 20 il əvvəl oxuduğum mahnılar bugünkü gündə dəbdədi yenə. İndi oxuduğum mahnı yazılıqlarda səsləndir. Bəli. Həqiqətən də bu bəstəkarın uğurudur, onun sevilməsi deməkdir, tanınması deməkdir. Var mı bunun bir sirri bugünkü gündə? Eldar müəllimin resepti varsa? Bəli, bizi gənc bəstəkarlar da. Mahnı uzun uzadı yaşaması. Bəli. Mahnı əvvəla həm özü, həm yazılmaz musiqisi, həm sözləri, həm aranjmanı, bir də ən əsas kim nedir eləsə mahnıda, əsas ifaçıdır. İfaçı əgər mahnını doğrudan gözəl çatdırırsa, o yadlarda qalır və uzun illər yaşayır. Mən açıqı mübariz müəllimlə yanımda oturduğunu öyrədim, amma ki, mübariz elə bir müğənidir ki, hər mahnı elə ifa edir ki, mahnının möhrü üstündə olur. Görün, geçən 20 ildən yuxarıdır bu mahnının mesela yazılıb, bugünə qədər 25 ilə yaxındır. Bu mahnı bugünə qədər də yaşayır. Bəli, biz həmin illərə səyahət etdik, yenidən bugünə qayıtdıq. Çünki ən gözəl mahnılardan biridir bu Azərbaycanda. Onu da həmişə mübariz müəllim gülə-gülə, seviyyəsə də ifa edir. Zəhmət olmasa. Texniki imkanlar bir o qədər yaxşı olmasaydı da, bizim operatorların, belə deyək, peşəkarlığına arxalanıb, yəni ışıq qururdular o vaxtlar. Həqiqi mənada, ışıq üzərində 5 saat vaxt gedirdi. Ancaq ki, bugünkü gündə o çəkilişləri baxanda həfslanırsan ki, yəni onu istəyirik biz. Qayıtmaq istəmirəm o illərə, bu qədər gözəl texniki təchizatımız var. Ancaq ki, bu qədər, yox, yox. Əgər bir pult arxasından bu qədər gözəl ışıqlar bir dəqiqəyə qurulursa... Hərdən bir ışıqla qurulmuş dekorasiya, ışıqla qurulmuş nə bilmə, onun öz yeri var, öz effekti var. Yəni, süni ekran qarşısında nə isə yaratmaq tam başqa bir aləmdir. Baxımlılıq mənada götürsək, gözəldir, çox gözəldir. Ancaq ki, belə deyək, biraz bəzənmiş formada, bədii, yəni şəkildə mən çox istərdim ki, bugünkü gündə yəni ışıq qurulsun o vaxt kimi.
Yani bizim operatörlerimiz bir kadar işlesinler o mənada. Belki sizin için o çetinlik olan yerde deyirlər ki şirinlik de var. Bir daha özür istedim. Bak, bu da bak, bakırıq hər bu çekilişleri gösterdiler ki bu hər stüdyoda oturduğumuz mesela hər de o vaxtı o kadar da böyle fark yoktu yani güzeldi. Bahiyele hindi oturmuşum, hindi de işi kaşan kurulup, hepsi yeri yerindedir. Biz, biz bu insanı rəqəmli bir alemde yaşayırıq. Artık bilirsiniz, kompüter alemi bizim artık evimizde de, məişətdədir. Sadece olarak geri qayıtmaq mümkün değil. Ancak ki onun da sonu yoktu. Get, gede yani ta ehlileşecek, ta da güzelleşecek, ta da her bir şey yaxşı olacak. Biz o vaxtdan adamları deyəndə ki, bilib bir tər səslənir. Bəlkə artıq bugünkü günün nəbzini itirmişik. Yox, yox, inandırıram sizi ki, o vaxt müəyyən yaranan sənətlər bugünkü günü çox müasir görsənir. Üstündən 20 il keçmiş olsa da. Sənətli sənətkarlar yaradır, sənətkarlar isə heç vaxt öz dəbini, öz dövrünün nəbzini itirmirlər. Biz istərdik ki, bəli, elə bu ifanı bizə təqdim edən, bu ifanı bəstələyən sənətkar və ifa edən sənətkar studiyamızdadır. Biz bu səhər canlı olaraq bu ifanı sizdən istəyəcəyik. Ancaq ki, mən istərdim, neçə ki belə imkan yaranıb, hər birimiz xalqımızı təbrik eləyək. Sonra oxuyum, çünki mənim sənət dostlarım çoxdurlar orada, gözləyirlər. Buyurun, məmnuniyyətlə sizi dinləyirik. Yəni, İndi hər ikimiz oturmuşuq, yaşımızın elə bir vaxtıdır ki, ilk növbədə əmin amanlıq istəyirik biz. Xalqımıza xoş günlər arzuluyuruq. Bu gözəl dövranı istəyirik ki, bunun 100 qat artıq olsun. Yəni, bugünkü günü bir arzumuz, diləyimiz odur ki, bu nəsil, gələn nəsil bizlərdən yaxşı yaşasınlar və elə də olacaq yəqin ki, üzümüzə gələn ildə xoşbəxtlik olsun. Səadət ilə olsun. Təşəkkür edirik Mübariz müəllim. Biz də sizi, İldar müəllim sizi ürəkdən təbrik edirik. 2013-cü il həyatınızın ən uğurlu yadda qalan illərindən biri olsun deyirik. Minnətdarıq. Bu səhər öz müsbət emosiyalarla, xoş ovqatıyla bizimlə bölüşdü xalq artisti. Bizim sevimli bəstəkar və indi bəstəsini eşidəcəyimiz İldar Mansurov və Azərbaycan televiziyası və radiosunun solisti xalq artisti Mübariz Tağıyev. Gülə-gülə ifa edəcək. Thank you.
könlümüz güle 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 öpsün ömrümüz güle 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 coşsun könlümüz güle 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 coşsun könlümüz güle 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 öpsün ömrümüz güle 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 coşsun könlümüz güle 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 coşsun Edirik, xalq artisti mübariz tarif minnettarıq. Həqiqətən də çox yaxşı bir histi, müsbət emosiyadır. Söhbət nədən gedir? Gülməkdən, gülümsəməkdən. Arzu edirik ki, heç zaman izninizdən bu xoş təbəssüm əskik olmasın. Təkcə bayramlarda deyil, hər zaman qəlbinizdə müsbət emosiyalar. Xoş ovqat yaşansın.